Xəbər verdiyimiz kimi 2 gün əvvəl itkin düşmüş və bu gün tapılmış 3 yaşlı Zəhra Bağırzadə ailəsinə təhvil verilib. Uşaq yaşadığı evə gətirilib. 3 yaşlı Zəhra Bağırzadəni qaçıran qadın Masallı rayon sakini Təzəgül Nəzərovadır. O Nizami rayonu ərazisində polis əməkdaşları tərəfindən Zəhra ilə birlikdə saxlanılıb. Məlumata görə həmin qadın dilənçiliklə məşğuldur. Videodan da göründüyü kimi həmin qadın evlərinin önündə qaçırdığı Zəhra ilə birlikdə küçədə dilənir. O uşaq axı, üzr istəyirəm, 3 yaşım uşaq uşaq. Nə zəndəliyəm?